Ukrayna prezidenti Volodimir Zelenski Amerika səfərindən sonra Polşaya gələrək burada həmkarı Andrzej Duda ilə görüşüb. Report xəbər verir ki, bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Zelenski Amerika səfərinin təfərrüatları barədə Polşa prezidentinə məlumat verib. Liderlər Rusiyanın Ukraynaya qarşı davam edən müharibəsi fonunda iki tərəfli münasibətləri müzakirə ediblər. Prezidentlər Ukrayna dövlətinin müdafiə qabiliyyətinin gücləndirilməsi, miqrantlar üçün son dərəcə vacib olan humanitar Məsələlərə toxunublar.